Realta Azərbaycan səhifəsini izləyiciləri salamlayıram. Biz hal-hazırda Qusar rayonu Ənik kəndi ərazisindəyik. Gördüyünüz kimi bu yol, asfalt yol görürsünüz. Qusardan düz Şah dağa gedən yoldur. Qarşı tərəf dağ, meşə mənzərəsidir. Düz yolun kənarında gördüyünüz kimi bu hissədə 14 sot çıxarışlı torpaq sahəsi satılır. Tikinti təyinatlıdır. Gördüyünüz kimi bu hissədə də evlər tikilib, icarəyə verilir. Bu hissədə istədiyiniz kimi özünüz üçün də ev tikə bilərsiniz və ya A-frame də tikib icarəyə verə bilərsiniz. Çox gözəl bir yerdədir. Birbaşa mənzərəsi dağadır. Və bu hissədə də Park Qusar yerləşir, istirahət mərkəzi. Qarşıdan çay da keçir. Gördüyünüz kimi bu hissədən çay keçir. Yolun düz kənarıdır. Şah dağa demək olar 15 dəqiqəlik yoldadır. Məsafədə yerləşir. Bu hissədə biraz təpə kimi hissədir. Bu hissədə 14 sot satılır. Maraqlananlar bizlə əlaqə saxlaya bilər. Allah alana da satana da xeyir versin.